dövlətimizi, Zəfər Ali Baş Komandanımızı qorusun. Allah xalqımızı, millətimizi, ölkəmizi qorusun. Bu Azərbaycan bayrağı hər zaman ən ali tribunalarda dalğalansın. Azərbaycanın qürur olan bayrağımız bu hər zaman Azərbaycan xalqını sevindirsin. Xalqımızın başı sağ olsun. Allah cənab prezidentimizi qorusun. Allah burada uyuyan, burada yatan bütün şəhidlərimizin ruhunu şad eləsin. Şəhidlərimizin hesabına biz bu günləri başı diş gəzirik. Burada iştirak edən onların ailə üzvlərinin hesabına biz bu günləri burada qürurla şəhidimizin qalıqlarını dəfn edirik. Dövlətimizin güclü olduğunu, dövlətimizin qüdrətli olduğunu bir daha xalqımız şahid oldu ki, uzun illər içkin düşmüş bizim cəngavər əskərlərimiz, qəhrəmanlarımızın qalıqları, bu günləri o şəhidlərimizin qalıqları, bu günləri ailə üzvlərinə təhvil verilir, bu günləri onların ruhu şaddır, bir daha təkrarlayıram, bu gün başımızın üstündə onların ruhu bu günləri bizi seyr edir. Bu şəhidlərimizin ruhu, necə ki bu günləri şaddırlar, necə ki biz hər zaman deyirdik ki, şəhidlərimizin ruhu o vaxt şad olacaq ki, Azərbaycan torpaqları işğal altından azad ediləcək, Azərbaycan ərazi bütövlüyü bərpa olunacaq, Azərbaycan qaçqın və köçkünləri öz dədəbə torpaqlarına geri qayıdacaqlar, Azərbaycanın ərazisi bərpa olunacaq, vurulacaq, yenidən istifadəyə veriləcək, Azərbaycan xalqına dəymiş maddi, mənəvi ziyan ödəniləcək, düşmənin o cinayətlərin başında duran rəhbərləri bu günləri məhkəmə qarşısına çıxarılacaq. Bu günləri o dediklərimizin hamısı cənab prezidentimizin rəhbərliyi altında icra olunur. Bu günləri ərazi bütövlüyümüz bərpa olubdur. Bu günləri suverenliyimiz bərpa olubdur. Bu günləri qaçqın və köçkünlərimiz öz torpaqlarına geri qayıdırlar. Bu günləri itkin düşmüş bizim qardaşlarımızın, şəhidlərimizin qalıqları bu günləri öz yaxınlarına, ailə üzvlərinə təhvil verilir, öz adiyyəti ərazilərində dəfn olunurlar. Bu günləri burada biz bu izdihamı görürük. Bu izdiham xalqımızın izdihamıdır. Bu izdiham xalqımızın birliyinin nümunəsidir, göstəricisidir. Bu izdihamı biz 44 günlü savaşda biz gördük, şahidi olduq. Bax, bu bizim Cəmaləddin qardaşımızın şəhidliyi, 1-ci Qarabağ savaşında vuruşmuş bizim qazilərimiz, bizim veteranlarımız, bizim şəhidlərimiz 44 günlük vətən müharibəsində əldə etdiyimiz qələbənin təməli idi. O şəhidlərimizə baxıb, o qazilərimizə baxıb, bizim gənc nəsillərimiz vətənpərvər ruhda, milli ruhda, milli şuurda, milli təfəkkürdə böyüyüb vətəni uğrunda döyüşə qatıldılar. Xalqımız dəmir yumruq olaraq hər biri xalqımız ərazi bütövlüyünü azad etmək üçün İrəli gəldilər, müraciət etdilər, hərbi hissələrə axındılar, öz övladlarını gətirib təhvil verdilər. Bir şəhid vermiş valideyn ikinci oğlunu da şəhid verməyə hazır olduğunu dilə gətirdi. Bununla da xalqımız, dövlətimiz, Müzəffər Ali Başkomandanımız çox böyük ruh yüksəkliyinlə torpaqlarımızı işğalından azad etdi. Qoy uca Allah hər zaman xalqımızı, millətimizi qorusun, xalqımız, millətimiz birgə bundan sonra böyük uğurlara imza atsınlar. Şəhidlərimiz üçün biz heç nə edə bilmərik, çünki şəhidlərimiz ən ali zirvədədirlər, ən ali mərtəbədədirlər. Onlar İmam Hüseyn bu günləri əskərləridirlər, onlar bu günləri İmam Hüseyn ən böyük şəhidimizin ətrafındadırlar. Bu günləri şəhidlərimiz üçün biz nəsə etmək qüdrətində deyilik. Çünki onların özləri şəfaətçi rolundadırlar. Onlar özləri şəfaətçidirlər, onlar özləri öz yaxınlarını, öz ailə üzvlərinin günahlarının bağışlanmasında iştirak eləyəcəklər. Biz bu günləri şəhidlərimizlə sadəcə qürur duyub onları ant yerimiz kimi, qan yaddaşımız kimi hər zaman yad etməliyik. Qoy xalqımız bir daha bu acılı, ağrılı günləri yaşamasın. Qoy xalqımız hər zaman qələbə günləri, zəfər günləri yaşasın. Qoy xalqımızın uca bayrağı hər zaman ən ali tribunalarda dalğalansın. Amin. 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 Allah rəhmət eləsin. Ruhu şad olsun. Əziz həmvətənlər. Xalqımız tarixinin ən xoşbəxt, şanlı səhifələrini yaşayır və biz bilirik ki, Müzəffər Ali Başkomandanımızın rəhbərliyi altında qəhrəman rəşadətli ordumuz vətən müharibəsində 30 il işğal altında olan torpaqları azad etməklə bizim xalqımıza böyük zəfər sevincini yaşatmaqla eyni zamanda 1-ci Qarabağ müharibəsində şəhid olmuş, itkin düşmüş şəhidlərimizin ruhunu rahatladı. Bugünləri bütün şəhidlərimizin ruhu şaddır. Və həm də eyni zamanda sizin ailəyə göz aydınlığı düşür ki, 30 illik həsrətə həsrət yaşayırdınız. Bugünləri nəhayət ki, bizim şəhidimiz öz ailəsinin iştirakı ilə bizim dini adətlərimizlə torpağa tapşırıldı.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizə səbr versin. Allah bütün qazilərimizə şəfa versin. Allah möhtərəm prezidentimiz Cənab Ali Başkomandanımızı qorusun, xalqımızı, dövlətimizi qorusun. Və həmişə bayrağımız uca zirvələrdə dalğalansın. Amin. Sağ olun, çox sağ olun. Cənab başçı, istərdik şəhidimizin qardaşı da. İlk növbədə xalqıma təşəkkür edirəm. Prezidentimizə aldım əmin. Allah şəhidlərimizə rəhmət eləsin. Vətən sağ olsun. Alqışlar, bayrağımızı alqışlayırıq. Silahı doldur. Diqqət, atəş. Silahı doldur. Diqqət, atəş. Silahı doldur. Diqqət, atəş.